Seçki qanunvericiliyinə əsasən artıq sentyabrın 1-də baş tutacaq növbədən kənar parlament seçkilərinə hazırlıqlar tamamlanıb. Son olaraq bültenlər seçki məntəqələrində polis tərəfindən mühafizə olunur. Artıq Sumqayıt şəhəri üzrə də bütün seçki dairələri seçkiyə tam hazırdır. 42 saylı Sumqayıt 1-in seçki dairəsi üzrə fəaliyyət göstərən bütün məntəqələr seçki gününə tam hazırdır. Seçki dairəsi üzrə son hazırlıq prosesi olaraq 41 məntəqə 51 minə yaxın seçki bülleteni verilib. Hazırda məntəqələrdə bülleten və protokollar polis tərəfindən mühafizə olunur. Məntəqələrdə bültenlər polisin iştirakı ilə təhvil almışıq və onların mühafizəsi ilə də hər gün təhvil verib təhvil alırıq, öz qaydasında gedir. Mən deyərdim ki, Sumqayıtda bütün məntəqələrdə, tək bizim dairədə yox, bütün dairələrdə, bütün məntəqələrdə hamı seçkiyə hazırdır. 43 saylı Sumqayıt 2-ci seçki dairəsi üzrə də hazırlıqlar tamamlanıb. Dairə üzrə 36 seçki məntəqəsində seçici sayına uyğun olaraq bülleten verilib. 1261 nəfər seçici var. Biz bültenləri dairədən götürmüşük. Onlardan 6 nəfəri yeni səs verən seçicilərdir. Hər gün möhürlənir, seyfdə yığılır seyfə və verilir polislərə təhvil verilir və səhər tezdən də gəlib polislərdən təhvil götürürük bülteni. Növbədən kənar parlament seçkilərində 50 minə yaxın seçicinin səs verməsi gözlənilir. 43 saylı dairənin bütün məntəqələri hal-hazırda seçki prosesindən tam hazırdır. Seçki bültenləri və protokollar təlimata uyğun olaraq artıq məntəqələrə çatdırılıb və hazırda polisin müşahidəti nəzarəti altında məntəqələrdə saxlanılır. 44 saylı Sumqayıt 3-ün seçki dairəsi üzrə də bütün məntəqələrdə hazırlıq işləri tamamlanıb. Dairə üzrə 37 seçki məntəqəsində seçki günü 50446 seçicinin səs verməsi gözlənilir. Son olaraq məntəqələr seçki bültenləri ilə təmin edilib. 2 gün əvvəldən bültenlər artıq məntəqələrə paylanmışdır. Polisin iştirakı ilə, onların müşahidi ilə məntəqələrə gətirilibdir. Burada sayılıb, möhür vurulub. Lazım olan yerdə, seyflərdə saxlanılır. 46 saylı Sumqayıt 5-ci seçki dairəsi üzrə də bütün məntəqələr seçkiyə hazırdır. Dairə üzrə 37 daimi 3 müvəqqəti seçki məntəqəsində 50 minə yaxın seçicinin səs verməsi gözlənilir. 1473 seçiciyə uyğun bülleten bizə təhvil verilib və polis müşahidəti ilə məntəqəyə çatdırılıb. Hər günün sonunda bültenlər və protokol nümunəsi polis əməkdaşına təhvil verilir və günün əvvəlində alınır. 47 saylı Sumqayıt Abşeron Qaradağ seçki dairəsi üzrə də bütün məntəqələr seçki gününə hazırdır. Dairə üzrə 41 daimi 5 müvəqqəti seçki məntəqəsində 53 mindən artıq seçki bülleteni verilib. Bu məntəqələrdən 21-i Sumqayıt, 13-ü Abşeron, 12-si Qaradağ rayonu ərazisində dislokasiya olunub. Rəşad Vəkiloğlu, Nadir Cəlilov, Space Xəbər.